Arxeoloji qazıntılar bəşər tarixinin ilk dövründə yaşayan insanların çox yüksək bir mədəni həyat tərzinə sahib olduğunu göstərir. Belə kəşflərdən biri, belə arxeoloji qazıntılardan biri Rusiya ərazisindən tapılmış və 40 min illik yaşı olan bilərzikdir. Bu bilərziyin ən səciyyəvi xüsusiyyəti ondan ibarətdir ki, bilərziyin mərkəzi hissəsində düzgün formada deşilmiş bir dəlik var. Sadəcə daşı daşa vuraraq belə düzgün formada deşiyin açılması mümkün deyil. Bu nəyi göstərir? 40 min il bundan əvvəlki dövrə aid insanların, yəni daş dövrü adlandırılan dövrdə yaşayan insanların çox yüksək bir texnologiya və mədəni həyat tərzinə malik olduğunu göstərir. Və ola bilsin ki, bu insanlar metal alətlərdən istifadə ediblər. Çünki daşın üzərində belə düzgün formada bir deşiyin açılması sadəcə daş alətlərindən istifadə edərək bunun edilməsi mümkün deyil. Bu metal alətlərin zəruriliyini tələb eləyir. Bundan əlavə Türkiyənin Göbəkli təpə ərazisindən tapılmış 12 min illik istehkamlar da yenə bəşər tarixinin ilk dövründə yaşayan insanların yüksək bir həyat tərzinə malik olduğunu göstərir. Bu istehkamlar T hərfi formasındakı sütunlardan ibarətdir və tonlarla ağırlığındadır. Sadəcə daş alətlərdən, primitiv alətlərdən istifadə edərək tonlarla ağırlığındakı sütunların ora daşınması hələ də arxeoloqlar tərəfindən qəti şəkildə müəyyən edilməyib. Bundan əlavə bu sütunların üzərində 3 ölçülü müxtəlif heyvan təsvirləri var və təbii ki, yenə də daş alətlərdən istifadə edərək sadəcə daşı daşa vuraraq belə sütunların üzərində 3 ölçülü fiqurların meydana gətirilməsi mümkün deyil. Bu nəyi göstərir? Bu 12 min il bundan əvvəlki dövrdə yaşayan insanların çox yüksək və mədəni həyat tərzinə malik olduğunu göstərir. Həmin ərazidə araşdırma aparan Klaus Schmidt İşçilərə daş alətlər verir və işçilərdən tələb edir ki, onlar da qaya parçaları üzərində belə Göbəkli təpədə olduğu kimi müxtəlif 3 ölçülü fiqurlar meydana gətirsinlər. Amma işçilərin saatlarla işləməsinə baxmayaraq, sadəcə qayalar üzərində müxtəlif cızıqlar, müxtəlif rəsimlər çəkə bilirlər. Yəni belə 3 ölçülü formalı hər hansı bir fiqur meydana gətirə bilmirlər. Və bütün bunların hamısını bir yerə toplasaq, belə bir nəticəyə gələ bilərik ki, bəşər tarixinin ilk dövründə yaşayan insanlar həqiqətən də yüksək bir texnologiyaya sahib olublar və bu insanlar böyük ehtimalla metal alətlərdən istifadə ediblər. Bəs necə olub ki, metal alətlər dövrümüzə qədər gəlib çıxmayıb və həmin o daha əvvəlki dövrlərdə, qədim dövrlərə aid suxurları biz araşdırdığımız zaman sadəcə daş alətlərlə, niyə məhz ancaq daş alətlərlə rastlaşırıq? Bunun cavabı çox sadədir, çünki metallar minilliklər ərzində oksidləşir, çürüyür və torpağa qarışır, geriyə isə sadəcə daşlar qalır. Daha gənc suxurları araşdırdığımız təqdirdə isə tunc və dəmirdən ibarət metal alətlərə rast gəlinir. Tuncun çürməsi, torpağa qarışması daha çətindir. Ona görə də bəşər tarixinin ilk dövründəki alətlər, daş alətlər qəbul edilir, daha sonra tunc alətləri və ən yaxın dövrdə isə dəmir alətlərin tapılır. Halbuki, dediyim kimi, bu heç də o demək deyil ki, daş dövründə metal alətlərdən istifadə olunmayıb.